verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Gözəlim qəlbimlə bağlıyam sənə Əziyyət verərmi sevən-sevənə Gözəlim qəlbimlə bağlıyam sənə Əziyyət verərmi sevən-sevənə Yandırdım qəlbimi aman Ey qaşları kaman Məni dərdə salam yar Sənsiz yaşaya bilmərəm Gözəlim ürəkdən sevirəm səni Peşman edərmi sevən-sevəni Gözəlim ürəkdən sevirəm səni Peşman edərmi sevən-sevəni Yandırdım qəlbimi aman Ey qaşları kaman Məni dərdə salan yar Sənsiz yaşaya bilmərəm Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız, xoş gördüyük hər birinizi, xoş gördüyük əziz qonaqlar, dostlar, izləyənlər, sevənlər, tamaşaçılar, hər kəs, izləyən hər kəs və əlbəttə ki, bu axşamki çox istedadlı qonağım, repertuarını çox sevirəm, musiqiyə yanaşmasını çox sevirəm, özünün xasiyyətini, xarakterini çox sevirəm, sakit təbiətli olmasına baxmayaraq, amma ərsəyə çox yaxşı mahnılar gətirir, təkcə öz repertuarını bəzəmir, həmkarlarına da çox yaxşı mahnılar yazır. Ceymil bu axşam bizdədir, özəldə qonaqdır, bu axşam sizə çox yaxşı tanışdır və bugün özəldədir. Xoş gəldin. Xoş gördük, xoş gördük. Mən çox sevindim ki, bu verilişin qonağı oldum. Hamını salamlayıram. Uğurlu, xeyirli, davamlı olsun. Təşəkkür edirəm, əzizim. Sən bütün komandaya uğurlar arzulayıram. Bilirəm ki, bu axşam bizim üçün çox qəşəng mahnılar hazırlamısan, repertuarının belə deyim də, sevilən zövqlü mahnılarını bu axşam bizə təqdim edəcəksən. Biz də sənə böyük bir səhnə, hansı ki, rahat olmağın üçün, daha sonra rəqs hazırlamışıq sənin üçün bir neçə mahnına və yeri gəlmişkən Aser rəqs qrupu. Xoş gəlmişsiniz, siz də axşamınız xeyir olsun. Uğurlar arzulayıram, şahabat sizə də. Bəli, mən də sizə. Birazdan yenidən görüşmək ümidi ilə təşəkkür edirəm Vagif Mustafazadə adına. Uşaq İncəsənət Məktəbinin Aser rəqs qrupu qrupun rəhbəri İradə xanım Əliyevaya salamlar, saygılar. Bu məktəbdə çox peşəkar müəllim heyəti çalışır. Samirə müəllimə, Nigar müəllimə, Aysel müəllimə, hamınıza ayrı-ayrılıqda salam olsun. Və sizə dostlar, buyurun, təşəkkür edirəm. Minnətdaram, siz də xoş gəldiniz. Ceymil necədir? Əhvalı necədir? Özünü necə hiss edir? Əla hiss edirəm. Bu cür gözəl yer qurmuş, maşallah, səhnə, əladır hər şey. İnşallah gələn verilişlərdə də özümü qonaq kimi gözləyirəm. İnşallah. Bu qədər. Cemil, biz verilişin anonsunda da qeyd etdik ki, sakit təbiətli ilə sənə belə də təqdim elədim. Çətin deyil sənin bu çılğın, daha sonra dəlisov, bu emosional bir camiyada, şov biznesdə belə sakit təbiətli olmağın? Əslində, Kazım, bilməm, niyə mənim ilkimdə iki personaj var. Bir yumoristdir, biri musiqiçidir.
Mən səhnədə və ümumiyyətlə verilişlərdə çox zarafat edə bilmirəm. Bilmirəm niyə, özüm belə orada sakit təbiətdə oluram. Amma məsəl üçün kamera arxasına keçəndə başqa, yəni filmdə, serialda və hansı ssenariyə uyğun, orada artıq məni saxlamaq olmur. Atmosferindənmi asılı, yoxsa yerindən asılı məncə. Yəni mənim hətta Instagramda iki səhifəm var. Biri müğənni səhifəsidir, biri aktyor səhifəsi. Aktyor səhifəsində sırf yumor paylaşırıq. Amma müğənni səhifəsində məni heç bəziləri heç bilmir ki, mən zarafatçıl insanam əslində. Eləcə də siz yəqin ki, mənə daha çox təbii, yəni ciddi təbiətli görürsünüz. Sakit təbiətinlə tanıyırıq daha çox. Mən düşünürəm ki, o ikinci səhifə hansı ki var, yumor daha çox paylaşırsan orada. Yəni mənim tanımadığım tərəflərin yəqin ki, suallarıma o tərəfdən də cavab verərsən. İnşallah. İndi baxırıq suala da, düzdürmü? Hə, əlbəttə ki. Amma əslində baxsaq, tarixə nəzər yetirsək, baxıb görərik ki, məsəl üçün Azərbaycan kinosunda, teatrında elə bizim görkəmli şəxsiyyətlərimiz olub ki, onlar da belə olublar. Məsəl üçün, onlar rol gərəyi, məsəl üçün, çox baməzə, çox, necə deyim, komik obrazlar yaradıblar. Amma həyatda isə çox ciddi insanlar olublar. Məsəl üçün, Valeh Kərimov. Biz onu Bəxt Düzüyü filmindən tanıyırıq. Çox maraqlı bir aktyor, sevilən. Eyni zamanda da o filmdə bizi nə qədər o güldürüb. Amma həyatda isə olduqca ciddi bir insandır. Və yaxud da ki, baxsaq, xarici teatr və yaxud da ki, kino aktyorlarına götürə bilərik biz elə Mr. Bean. Hansı ki, Mr. Bean-i bəzən hətta başdan kəm də hesab edirlər. Amma həyatda isə o çox ciddi bir insandır. Və eyni zamanda mən onun bir teatrına baxmışdım. O həm də teatr aktyorudur. Və nə qədər dramatik bir obraz yaratmışdı. Yəni, var belə insanlar. Sən də bax, mən gəl ki, misal düz çəkdim o insanlardan birisi. Amma bugün biz qonağımızın daha çox mahnılarını dinləyəcək, hitlərini. Özəldə, hörmətli tamaşaçılarımız. Yeni mahnılar var, Cemil, bu arada. Yeni mövsüm yaxınlaşır. İki mahnım var, hətta üç mahnım var. Mən bilirsən, müğənnilərimizə də mahnılar verirəm. Bəzən olur ki, mən mahnı bəstələyirəm, fikirləşirəm ki, bu, misal üçün, filan müğənniyə daha çox uyğun olar, filan müğənniyə daha çox uyğun olar. Bu dəfə nəsə özümü daha çox fikirləşdim, üç mahnı hazırladım. Yaxşı elə. Əslində, həmişə soruşurlar ki, niyə gec-gec çıxardırsa mahnı? Çünki mən mahnı yazanda özümü görmürəmsə o mahnıda. Kimisə görürəmsə, mən onun haqqına girən mənəm də. Yəni ki, o sırf onun mahnısıdır deyə fikirləşirəm. Ona görə özümə uyğun tapanda qoyuram qırağa. İndi üçünü qoymuşam qırağa, bir-bir çıxardacam inşallah. Maraqlı burasındadır ki, bizim qonağımız Ceymil çox da yəni mediatik bir insan deyil əslində. Yəni, bütün günü efirlərdə, bütün günü mətbuatda. Amma buna rəğmən mahnıları sevilir, gəlib qulağımıza çatır. Yaxşı baxır sayıları toplayır. Bu bir yoldur, yoxsa... Sözün açığı, məndə əvvəlcədən bu belə bir çətin vaxtlarım oldu. Yəni, mən təzə-təzə başlayanda, 2007-2008-ci illəriydi, mən təzə-təzə nəsə səhnədə oxumağa çalışırdım. Biz uşaqlıqdan oxuyuram, amma profesional səhnəyə 2007-2008-dən artıq can atırdım. Çox yerdən imtina alırdım, yəni atqaz cavabları alırdım və illər keçdi, mənim artıq mahnılarım çox populyar olandan sonra elə həmin verilişlər hansı ki, və yaxud həmin verilişlər və yaxud həmin aparıcılar, həmin insanlar hansı ki məni istəmirdilər efirə, onlar özləri dəvət edir və bilmirdilər ki, mən həmin gəncəm. Ona görə mənim də artıq belə bir şeyim yaranmışdı ki, mən də çıxmayayım efirlərə, amma ikin saxlayan insan deyiləm. Həm də bir nəfərə görə, iki nəfərə görə, yəni hamıdan küsmək? Yox, küsmək deyil bu. Bu biraz şey idi, yəni ki, artıq fobiyam yaranmışdı. Heç özümdən asılı olmayaraq deyirdim ki, əşini ilə efirə, mən mahnımı çıxardım, kim istəyər, dinləyər, belə bir psixologiya yaranmışdı. Amma dediyim kimi, kinli də deyiləm. Həmin insanlar hətta çağırırlar, çıxıram yenə verilişlərinə. Yəni, heç bilmirlərdə ki, həmin... İnsan. Bu dediyim məqam təkcə sənin başına gəlməyib. Mən, misal üçün, illər öncə Özəlin bundan öncəki sezonlarında bir buraxışım var idi. Respublikanın əməkdar artisti, çox salam olsun, Abbas Bağırovla biz söhbət edirdik və biz də salamlayırıq. Onun da başına belə bir hadisə gəlmişdi. Məşhur bir radio və televiziya aparıcısı
Abbas'ın ilk mahnısını dinleyenden sonra yox, bizim radiomuzun formatı deyil, mən verilişimin formatı deyil, mən səsləndirə bilmərəm deyə fikirlər səsləndirmişdi. Amma illər sonra Abbas populyar olur və o ifaçı Abbası qonaq çağırmaq, o aparıcı Abbası qonaq çağırmaq üçün yəni çox dəridən qabıqdan çıxır. Yəni belə hallar olur. Mənim özümə, məsəl üçün, mən dəfələrlə və dəfələrlə olub ki, radio işçiləri və televiziya işçiləri tərəfindən rədd cavabı almışam. Amma bugün o insanlar heç bəlkə də bir çoxu televiziya aləmində ümumiyyətlə yoxdurlar, radioda yoxdurlar, bu sahədən uzaqlaşıblar. Amma mən, məsəl üçün, buradayım. Maşallah. Amma heç vaxtı yəni, məni həvəsdən salmadı və bu məndə səndəki kimi fobiya yaratmadı. Mən bunu paxıllıqla da əlaqələndirmirəm əslində. Çünki nəyə görə o insan artıq illərdir aparıcıdır, illərdir bu sahədədir. Mən hələ sıfırdan başlayıram, gəncəm. Mənim nəyimin paxılını çəkəcək? Bəlkə indi ola bilər, o məndə o potensialı görməyib, o istedadı görməyib. Bu normal bir şeydir. Əsas odur ki, sən bugün fəaliyyətdəsən, sonuçta, mən bugün fəaliyyətdəyəm, Abbas bugün fəaliyyətdədir və hərə öz işinə məşğuldur. Ceymil qonağımızdır, gəlin növbəti bir mahnını eşidək. Fəzada eşqim kimi işıq saçan ulduzum mənim, günəşim mənim, ay kimi nurlu rüyə yol açan, dünyaya açılan gözüm sən mənim. Fəzada eşqim kimi işıq saçan ulduzum mənim, günəşim mənim, dünyaya açılan gözüm sən mənim. Razıyam hər yarışa, altında tək ki sənlə islanam, unudum qəm bu səni, leysan aparsın mən fikirləri. Sən yaşasın sevgimiz bu hissə, anladım Tanrıdan hədiyəm sən. Razıyam hər yarışa, altında tək ki sənlə islanam, unudum qəlb üstəni, leysan aparsın mən. Qarşıda bizi payız mövsümü gözləyir. Mən bu mahnı məhz
payız mövsümündə xüsusilə özünü göstərəcək. Çünki mahnada leysan adlanır. Yağışlı havalar, soğuklu havalar. Bilmirəm, yəqin ki, aranızda məhz payız mövsümü üçün darxanlar var. Düzünü desəm, mən də o siyahıdayam. Və sən darxımsan payız mövsümü üçün. Əslində, deyirlər, məsəl üçün, plan fəsli sevmirəm, plan fəsli sevirəm. Mən bütün fəsilləri çox sevirəm. Yəni mən də çox sevirəm. Hər fəsildə öz... necə deyirlər? Gözəllik var. Gözəllik var. Öz bəli. Gözlədiyim məqamlar var. Çox doğrudur. Payızda xoşlayıram ki, isti bir yerdə yağış yağsın, mən içəridə olum ya. Və yaxud maşında olum, çöldə şey olsun. Və yaxud yayın öz gözəlliyi var. Yəni, hər şeydə doğrudur. Bir pozitiv tapmağı sevirəm. Çox amma doğru. Payız yəni məndə heç vaxt şey yaratmır ki, payız belə qəmli, qüssəli. Məndə də qətiyyən. Əksinə mən çox sevirəm. Nə qədər desələr də ki, təbiət solğun görünür falan. Əksinə yox, mən deyərdim ki, məsəl üçün xəzanı çox sevirəm. Pəncərə önündə deyək ki, yağış damcılarını izləməyə İki çox sevirəm. İki romantik bir arada. Hə, eyni. Və bir də bunu vurğulayım. Pəncərə önündə Berqa çayı içə-içə yaxşı seyretməyi xüsusilə sevirəm. Verilişimizin baş sponsoru Berqa çaylarıdır, hörmətli tamaşaçılarımız. Azərbaycanın sevilən, dadlı, ləzzətli Berqa çayından qonağımız Ceymilə hədiyə təqdim edirəm. Gətirin zəhmət olmasa, Azərbaycanın məşhur, sevilən, doğma, əziz, çox danışa bilərəm onun haqqında. Çünki Berqanı çox sevirəm, bilirəm siz də çox sevirsiniz. Mən də Berqa çox sevirəm, ilə əhvalınızı dəyişin. Berqanı sevməyən yoxdur. Berqanı sevməyən yoxdur. Şəhərdə Berqa alırıq. Bu verməyiblər buna görə. Bir neçə ay Berqa almaya bilərsiniz. Yəni, hə, çünki orada sən üçün müxtəlif dad çeşidlərindən hədiyə təqdim etdik. Çox sağ ol, əzizim. Çox sağ ol. Berqa, əhvalınızı dəyişdirin. Əlbəttə ki, yaxşı tərəfə. Verilişimizin hörmətli tamaşaçıları, xüsusi sponsoru isə Special Day şirkətidir. Qarşıdan yeni mövsüm gəlir, toy mövsümü yaxınlaşır. Toy təşkilatçılığına aid hər şey, yəni hər zövqə uyğun dekor, məkanın bəzədilməsi, müğənni seçimində sizə düzgün məsləhət, foto və video çəkiliş və toy təşkilatçılığına aid hər mövzuda 051-777-77-53 nömrəsinə zəng edə bilərsiniz. Verilişimizin sponsoru isə Altun Saraydır. Altun Saray demək, gözəl həyatın dadı demək. Toylar, unudulmaz günlər altında bir başqa qeyd olunmaqdadır. Yeni bəzədilmiş dekorasiyasından və bir sözlə altının özündən yay zalı, açıq hava şousu, ad günlərinizi, xınayaxtıları, nişan mərasimlərinizi də bağlı məkanda şou zalı, VIP otaqlar, karaoke otaqları. Başqa nə lazımdır əyləncə üçün? Hər şey Altun Saraydadır. Bir baş çəkin, dincəlin, istirahat edin. Yaxşı istirahatlər. Ceymil, bizə keçə əyləşək və söhbətimizi kürsümüzdən davam etdirək. Buyurun. Özəli davam etdirik. Hörmətli tamaşaçılarımız Ceymil qonağımızdır. Ceymil, bir daha xoş gəldin, əziz dostum. Xoş gördük. Bir neçə sualım olacaq sənə. Yaxın bir il bundan öncə, yaxın zamanlarda səni Mərdan Kazımovla tez-tez görürdük. Bir neçə layihəyə imza attınız. Necədir münasibətiniz? Görmürük səni son Mərdanın işlərində. Biz yaxın dostuq Mərdanla, qardaş kimi. Mən bu yaxınlarda Moskva şəhərində idim. 3 aylıq oraya getmişdim. Bir label-la imza atmağa. Ona görə buralarda yox idim. Mərdan amma bütün proyektlərində, bütün nə köməyim dəyə bilərsə, köməyimi həmişə heç vaxt əsirgəmirəm. Amma yəni dostluğumuz yerindədir, qardaşlığımız yerindədir. Söylədin ki, Moskvada oldun. Hə, Moskvada. Label şirkəti nə ilə bağlı? Əslində bir label-la imza, yəni müqavilə bağlanmalı idi. SMM üzərindən, yəni sənin dijital platformalardakı mahnılarının müəllif hüququnun qorunması ilə bağlı. Hə, yəni ümumi mənim konsertlərimin təşkilindən tutmuş, kliplərimin çəkilişi falan. İşimiz alınmadı, təəssüf ki, amma hər işdə bir xeyir var. Təbii ki. Mən 3 ayı orada mənim dostlarımın da dəstəyi ilə, buradan dostlarımı da salamlayıram, Cavanşı, Zaul. Və onlar mənə orada darıxmağı da qoymadılar. Əksinə, oraya getmək mənə çox xoş oldu. Həqiqətən mən bir refresh oldum, belə desək. Sıfırlandım, yəni bütün stresdən falan, burada qaça-qaç olur falan filan. Orada çox belə rahatladım 3 ay. Və bu yaxınlarda yenidən çıxıb gəlindən sonra bir tədbir yenə oldu. Orada da yəni tədbirlər olurdu. Amma araları var idi. Bakıya gəlib gedə bilərdim, o qalmışdı. İndi bu yaxınlarda da yenə sentyabr ayında getməliyəm. Gedib yəni bir müddət qalıb qayıdacam yenə, amma yəni burada da işlərim.
Cemil'in çok meşhur bir mahnısı var. Hörmətli tamaşaçılar, hamınız onu çok yaxşı tanıyırsınız. O mahnını ben de çok sevirəm. İstər 106.3'də, istər televiziya layihələrimdə çok tez-tez mən o mahnını eşidirəm. Daha sonra tez-tez Cemil'in adını eşidirəm qonaqlarım tərəfindən müəllif musiqi Cemil deyə. Bir mahnı var, Virane adlanır. O mahnı sənə uğur gətirən mahnılardan biri oldu. Mahnın musiqi müəllifi sənsən. Bəli. Və illər sonra bu mahnını Sevdə Ələkbərzadə də oxuyur. Təbii ki, Sevdə Ələkbərzadə bir sənətkar. Bəli. Yəni o da mahnının haqqını verdi. Etiraf eləyək bunu. Yəni mahnının elə mahnılar var ki, məsəl üçün onu ilk ifaçısı oxuyur, amma bir o qədər də effekt vermir. Yəni mahnı o qədər də sevilmir. Amma məsəl üçün kimsə ikinci götürür, oxuyur, ona başqa cür yanaşır və onu sevdirir. Amma məsələ burası da Viranəni biz həm səndə sevirik, həm Sevdə Ələkbərzadədə sevirik. Nə xoş mənə. Mahnı necə Sevdə Ələkbərzadəyə getdi çıxdı? Yəni artıq var idi da ifaçısı özü. Mən o mahnını bu arada sözlərin yazarı Zeyni salamlayıram burdan. O mahnını ərsəyə gətirəndən sonra bir təklif gəldi Sevda xanım tərəfindən, yəni Elruz bəyi salamlayırıq. Bir yerdə çalışırlar. Bəli, bəli. O dedi ki, bəs biz istəyirik o mahnını ifa edək. Dedim, canla başla, heç bir təmənnasız razılaşdım. Çünki Sevda xanım, yəni hörmət etdiyimiz sənətkarlardan biridir. Dedim, sevə-sevə. Başqa digər bir dənə də mahnı götürdülər. Hələ hazır deyil, o vaxtdan qalıb o mahnı. Belə, yəni... Mən yadına salaram Sevdə xanımı. Sad oldum, yəni belə bir təşəbbüsə. Çox gözəl dağındı, çox bəyəndim. Hər kəs də bəyəndim. Mən belə başa düşdüm ki, sənin üçün yəni iş, dostluq demək deyil. Yəni nə mənada? Elə insanlar var deyil ki, dostam öz yerində, amma işdir. Yəni, məsəl üçün, bizim camiyada elə musiqiçilər var ki, ifaçılar, həm də mahnılar yazırlar həmkarlarına. Dostluq etdiyi ifaçıya da yəni, öz qonorarını, yazdığı mahnıya görə qonorarını təklif eləyir. Yəni, ona görə deyir ki, var o. İşdir dostluqda, amma sən Sevdə Ələkbərzadəyə təmənnasız. Mən təmənnasız niyə razılaşdım? Həm mən artıq o mahnı oxumuşam. Düzdür, başqaları öz oxuduğu mahnını da pulla verir. Mən də onu demək istəyirəm. Amma mən, misal üçün, məndə o prinsip var. Çünki mən əsas gəlir mənbəyim bəstələrdəndir və müğənni kimi tədbirlərdə ifa eləməyimdən əlavə mən ikinci gəlir mənbəyim odur da, yəni. Ona görə də mən dostluq təbii ki, misal üçün, başqa bir işdə mən tamam, dostum zəng vursa ki, mebel daşımaq lazımdır, kömək var misal üçün. Mən təbii ki, qollarımı çırmalıyıb, heç bir şey olmadan mən onu kömək eləyəcəm. Başqa nə iş istəsələr, mən onlara kömək eləməyə razıyam. Amma sırf bu işdə biraz prinsipi alam məndə. Dostluqdur, iş-işdir. Ona görə də, çünki mən də özüm ağzlaşan insan deyiləm. Mən biləndə ki, dostumun sənəti budur, mən heç vaxt razı olmuram ki, o mənim üçün pulsuz eləsin. Yəni, haqqını ödəyirsən. Özüm ödəyirəm deyə, onun da qarşılığını gözləyəm. Yoxsa eqaizm yoxdur məndə ki, mən pulsuz eləsinlər mənə, mən isə olaraq bulmalıyım. Əslində, mən düşünürəm ki, Cemil, elə dost-dosta o jest eləyər. Yəni, dostumdur deyə, məsəl üçün, onun gedim restoranında bütün günü yeyim, içim, nə olsun ki, dostumdur? Məsələn, var abi elə insanlar bizim camiyada. Dostumdur deyə hər gün onun restoranında oturur. Dostumdur deyə mahnılarını ona pulsuz aranjman elətdirir. Dostumdur deyə ona pulsuz klip çəkdirir. Adını qoyur ki, mənə çəkmirsən, göründü məndən sonra nə qədər sənə sifariş gələcək. Heç bir sifariş də gəlmir onsuz da. Yəni, belə insanlar var. Adi hətta sistemi pozmamaq üçün. Restoran müdürü belə öz restoranda oturanda gəlir kassaya pulu ödəniş edir ki, o sirkulyasiya pozulmaz. Pozulmaz. Bu sistem də elədir. Yəni, sən bu indi dostluğa pulla eləyirsən, sabah da o gördüyü işi, məsəl üçün, başqasına vermə, öz dostluğa verir. Elə, yəni, qarşılıqlı bir-birizə dəstək olur, misal. Doğru. Toyda da elədir. Toyuma gəlirsən, pul atırsan, mən də gəlir toyuma. Elə, hamı danışardı ki, misal üçün, mən də gəlir sənə toyuma pul atmayayım, sən də gəlir mənə toyuma pul atma, onda sirkulyasiya pozulur deyə. Yəni, tamamilə doğrudur. O sistem məncə düzgündür, yəni iş-işdir, dostluq.
Cemil daha nə etiraflar edəcək, hörmətli tamaşaçılarımız, bunu biz birazdan biləcəyik. Hələliksə gəl elə etiraf mahnısını dinləyək. Sənə yenə də çox uğur gətirən mahnılardan biridir. Elə Cemil yazanda ən çox açar sözlər olaraq Cemil etiraf çıxır. O zaman istədim ki, bugünkü proqramımızda da sən bu mahnını ifa edəsən. Toy adı çəkdim, toyda toyların elə himninə çevrilir bu mahnı. Bəli. Çünki etirafdır, sevgi etirafıdır. Bu namazın üzündə bir də yavaş-yavaş təbəssüm yaranmağa başlayır. Çox sevinirəm buna görə. Dediyim ki, çünki çox sakit bir insandır əslində. Yəni, bizim gördüyümüz tərəf kamera önündə, amma dediyimiz kimi həm də çox güclü bir yumor hissi var. Amma bugünkü proqramda iki dedi Cemil var. Bugünkü proqramda sakit təbiətli Cemil'i görürsünüz. Hələ ki, görək də hələ. Buyura bilərsən. Deşevu, hayat tekrarlanır. Saatler uçur sanki heyecanlanır. Gel seninle saklayak zamanı, bırakmayak eşkin bu anını. Geldin hayatıma nakıllarda. Çıxıb gedən adamlardan Sevgim gözəl bütün xəyallardan Tanrım qoru bizi paxıllardan Aslında etiraf mahnısı hörmətli tamaşaçılarımız özəldə izləmiş, dinləmiş oldunuz. Çox sağ ol Cemil, çox sağ olun dostlar. Çox sağ olun. Asir Raps qrupu gözəl bir love story üçün tam mahnının abı havasına uyğun. Təşəkkür edirəm, buyura bilərsiniz. Çox sağ olun. Birazdan yenidən görüşürük, elə deyilmi? Çox sağ olun dostlar, minnətdaram. Cemil bəyə söylədin ki, sən həm də mahnı yazırsan və sənin əsas gəlir mənbəyin məhz musiqi müəllifi olaraq təqdim etdiyin mahnılardandır. Gəl biraz incələyək sənin bu mahnılarını, yəni müəllif olaraq, bəstəkar olaraq, musiqiçi olaraq yazdığın mahnıları. Kimlər sənin mahnını oxuyub və hitləri istəyən
səhnələ indi danışaq, müzakirə edək. Demək olar ki, səhnəmizin bütün ulduzları ifa edib. Gəl ad çəkək və mahnıları çəkək. Aygün Kəzimova, Elton dueti, iki duet var idi. Bən aşıq oldum, türkçə, rusça, Ty lyubov moya. Ben aşık oldum, ben aşık oldum. Aha. Sözləri musiqisi mənə aiddir. Sonra Faiq Ağayev, Yalan deyir onlar. Yalan mans. Deyir, onu da sən yazmışsan. Günay İbrahimli, Səni sevirəm. Səni sevirəm. Ne bu yaxınlar, mahnılar yazmışsan. Bu yaxınlarda bir mahnı da Günay xanımdan gözləyirik. Artıq mahnı hazırdır, klipi hazırlanır. Onun da adını hələ tam seçməmişik deyə, adını çəkmirəm. Sonra Nataban xanımın o vaxtı Günəşdən qorxmadan mahnısı var idi. Bəli, bəli. Ondan sonra yəni belə çoxdur. Yadıma Rəhim Rəhimli, Allah rəhmət eləsin. Nə yazmışdı Rəhim? Qurdla dueti var idi. Sən elə bilirsən mənim qəlbimi yox. Başqa heç kimi sevə bilmərəm. Elə bir mahnı var. Yaxşıdır, Vəhiddan çıx bu mahnını yenidən bərpa eləmək olar əslində. İlhamə Qasımova ilə Qurdun dueti var idi. Roza Zərgərlinin bir albomu var, mənim bəstələrimdir. Ondan sonra Sevinç Sevilin ilk mahnılarından biri idi. Mahnı adı artıq yadımdan çıxıb, o bəstəsi musiqisi mənim idi. Ayan Baba Kişiyeva, Xeyrola mahnısı var idi. Xeyrola, bəli. Mənim ilk bəstələrimdəndir bu arada, o Xeyrola mahnısı. 2008-ci il idi, səhv eləmirəmsə. Bəli. Belə yadıma düşdüyü qədər bunlardır. Kifayət qədər yəni yaddaşlarda xatırlanan mahnılar, yəni yazmısan, müəllif olmusan. Bir gün müğənni olsan mənə mahnı yazarsan, Allah mən bilsiz nə oxşadır mənim dediyim. Bir gün əsəbləşdirsəm səni, nə ilə döyərsən məni? İndi bir gün mən müğənni olsam mənə mahnı yazarsan, təbii ki, yəni səsə uyğun yazıram. Müraciət edəcəm sənə. Təbii ki, inşallah iş birliyimiz ola bilər. Mən müğənninin səsinə uyğun, onun stilistikasına uyğun. Bu əladır, bu çox. Bu hər adam da bunu ayırd edə bilmir. Məsəl üçün, mahnısını yazıb, bəstəkar və bilmir ki, bunu kim oxuya bilər. Hərdən mən radio aparıcısı olduğum üçün və bəzi bəstəkarlar var, məsələn, deyirlər ki, Kazım, bir mahnı yazmışam. Səncə gör, bu mahnı kimə yaraşar da? Yəni, o özü də bir bacarıqdır, bir istedaddır. Yəni, yazdığı mahnını eşidib də, məsəl üçün, bu mahnı kimə uyğun gələr deyə. Əla, xeyli olsun. Ola bilsin, ali təhsilim də buna təsir göstərib. Cəmil Əmirovu salamlayıram. Caz sənətindən, bəstəkarlıqdan müəllimim olub. Konservatoriyamı bitirmişəm. Ola bilsin, oradan nəsə yola çıxmışam. Bəstəkarlıq da var. Əsas sənətim düzdü, sol oxumaydı, amma fakültativ olaraq məndə bəstəkarlıq. Belə. Cemil, ifaçılığa başlayanda, yəni hər bir insan bir sənətə başlayanda gəlib çatacağı bir nöqtəni bilir. Məsəl üçün, nə olmaq istəyir və haracan olmaq istəyir və kim olmaq istəyir deyə. Sən... Əslində, dünya qlobala çıxmaq hər birimizin arzusudur. Amma məndə belə bir o ciddi təbiət verir, yəni o ağır təbiətliliyi məni biraz şey deyir, yəni ki, nə olar olar kimi gəlir mənim ki, Allahın işidir. Qismət olsa dünyaya çıxacam. Düzdür, bizim əzmimizdən də çox şey asılıdır. Biz əzm göstərməliyik ki, nələrəsə nail olaq. Amma alınmayanda da heyfsləmirəm, Allahın işidir. İnşallah ki, hələ həyatımız qabaqdadır. Təbii ki, qoyduğumuz məqsədlər var dünya arenasında və bacardığım qədər buna doğru gedir. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özəl. Məncə səndə hər şey var. Məni çəlb edən sən ürəyim məni bar. Doymuram səndən pəncərəmdə ulduzlar. Gözlərin tək parıldar. Sənlə hər fəsil bahar. Milyon insandan yar. Tanıyaram səni, səndəki o gülüş var. Ram edir məni, yolçu yolda gərək. Yolumuza davam edək, durmadan sonuna qədər sevək. Sən oldun dərdimə çarə-çarə. Sən oldun qəlbimə
şey var. Məni cəlb edən sən ürəyimə nübar. Doymuram səndən pəncərəndə ulduzlar. Gözlərin tək parıldar. Sənlə hər fəsil bahar. Sən oldun dərdimə çarə çarə. Sən oldun qəlbimə parə parə. Son varımsan doğma insan. Ayrı hayal edə bilmirəm səni. Sən oldun dərdimə çarə çarə. Sən oldun qəlbimə parə parə. Mən bir radio aparıcıyam. Bəzən hərdən olur ki, çox belə lirik mahnılar səsləndirirəm. Bir də görürsüz, dost danış və yaxud da ki, dinləyicilər. Kəs bu gün sənə nə olub da belə lirik mahnılar səsləndirirəm? Vallahi heç nə olub. Əksinə əhvalım çox yaxşıdır. Sadəcə belə gətirdi. Yəni belə alındı. Bir restoran var üzrəsəm. Bir restoran var. Orda çox gülməli bir məqamdır. Restoranın mahnılarını aşpaz qoyur. Və hər dəfə orada qəmli mahnı olanda deyirlər, aşbazın başına iş gəlir. Yeri gəlmiş ki, Cəmil Ceyhun deməkdir. Yox, Cəmil deməkdir. Cəmil deməkdir. Maraqlı burası nedir? Həm də sənin müəllimin də sənin Cəmil, sən özün də Cəmil. Yox. Cəmil Əmirov söylədi. Hə, Cəmil Əmirov, hə. Konservatoriyada bəli, Cəmil. O, xatırlamadım, hə. Ay, sən. Cəmil Əmirov, salamlayırıq buradan. Salam olsun, tamam. Gəldi bahar, yaşın halı sərdi bahar. Gəl dedin, gəlmədin yar, gəlmədin yar. Bahçamıza gəldi bahar, yaşın halı sərdi bahar. Gəl dedin, gəlmədin yar, gəlmədin yar. Məni yadda salsan nə yar? Ürəyimi yansan nə yar? Məni yadda salsan nə yar? Bilmədin, bilmədin yar.
Reklamlardan sonra çox sevdiyiniz Bilmədin mahnısı tam dəyişmiş versiyada, tam yeni versiyada qonağımız Ceymil'dən dinləmiş oldunuz. Çox sağ ol Ceymil, əhvalını yüksək etdiyin üçün, məni rəqsə cəlb etdiyin üçün çox minnətdarım və Asiya rəqs qrupu da çox maraqlı belə milli və pop üslubunun eyni mahnındakı kimi sintezindən bir rəqs hazırladılar bizə. Çox sağ olun dostlar. Çox istedatlı uşaqlardır. Bəli, bəli, bəli. Tamamilə doğrudur. Minnətdarım dostlar, sizə də təşəkkür edirəm. Gecən xeyirə qalsın, buyurə bilərsiniz. Təşəkkürlər mənim adımdan. Qrupunuzun rəhbəri İradə xanım Əliyevaya çoxlu salamlarımı çatdırın. Çox sağ olun dostlar. Hacan? Çatanda zəng edin, salam deyin. Çatanda evə mütləq zəng edin, hələ yeni yetmədilər. Axşam vaxtıdır. Qonağımızın verişimizin sonuna yaxın digər peşəsi olan belə deyim də, istedadı baş qaldırmağa başlayır. Ay görsən, başqa cəmlə çevirirəm. Bu anda hörmətli tamaşaçılarımız icazənlə Ceymil, mən bir daha verilişimizin baş sponsorundan məlumat verim tamaşaçılarımıza. Verilişimizin baş sponsoru Berqa çaylardır. Mən Berqa çaylarına öz adımdan sonsuz təşəkkürümü bildirəm. Nəyə görə? Çünki 2 ay ərzində hər həftə sonu şənbə və bazar günü öz alıcılarını sevindirdi. Dəniz kənarı Milli Parkda, Park Bulvarının qarşısında bir səhnə qurduq özəl media və sizi də dəvət etdik ki, gələsiniz, iştirak edəsiniz, əylənəsiniz, məşhurların çıxışlarını izləyib, rəqs edib bizdən hədiyyələr qazanasınız və bütün bunları sizin üçün Berqa hazırladı. Amma bu hələ son deyil, çünki mən əminəm ki, Berqa yeni mövsümdə də, yeni payız mövsümündə də öz alıcılarını, sevənlərini sevindirməyə davam edəcək. Sizə Berqadan alıb içməyə davam edin, çünki Berqa dadlıdır, ləzzətlidir, insanda xoş əhval yaradandır. Biz çay içən xalqı, hamının evində çay var, çayın yaxşısını seçin. Əlbəttə ki, xoş əhval Berqa. Nuş olsun, verilişimizin xüsusi sponsoru isə Especial Day şirkətidir. Şirkət sizin toyunuzun, ən xoş gününüzün, büsatlarınızın, ad günlərinizin, xınayaqlarınızın təşkilatı işlərini öz üzərinə götürməyə hazırdır peşəkar komanda olaraq. Müraciət edin və həyatınızın ilk gününü unudulmaz keçirdin. Əlbəttə ki, Especial Day sayəsində əlavə məlumat üçün 051-777-77-53 nömrəsinə zəng edə bilərsiniz. Xoşbəxt olun. Ceymil, əzizim, təşəkkür edirəm sənə. Mən təşəkkür edirəm. Bu axşam bizimlə idin. Hər bir qonaq, hər bir qonaq mənim üçün ayrı bir abu-havadır. Çünki hərə öz məhsulunu təqdim edir. Düşünürəm, dinləyirəm, dincəlirəm, xəyallara dalıram, kövrəlirəm. Daha yaxşısını eşidə bilərdim. Düşüncəsinə gəlirəm. Bugünkü proqramdan isə həzz aldım. Bilirdim belə olacaq, çünki sənin mahnılarını çox sevirəm. Çox həm radioda, həm televiziyada. Sən mənim playlistimdəsən, belə deyim. Təşəkkür edirəm sənə. Mən təşəkkür edirəm. Bütün kollektivlərə təşəkkür edirəm. Dəvətinizə görə inşallah gələn görüşlərdə. Mütləq, mütləq. Səndən yeniliklər gözləyirik. Musiqimizi bəzəyən insanlar var. İstər orta nəsil bəstəkarlar, musiqiçilər, istər yeni nəsil ifaçılar. Mən onları görəndə sevinirəm. Yaxşı məhsullar, yaxşı işlər dinləyəndə çox sevinirəm. Çünki ona görə ki, bunlar hamısı fonddur. İllər keçir, zaman keçir. Bunlar hamısı belə qalır tarixdə. Zəif mahnılar tarixin zamanın süzgəcindən keçmirlər. Amma yaxşı mahnı həmişə yaşayır və mən də həmişə istəmişəm ki, tamaşaçılarıma və dinləyicilərimə yaxşı mahnılar təqdim edim, yaxşı işlər təqdim edim və sən də o yaxşı işləri, dediyim, yazan, müəllif olduğu insanlardan birisən. Nə xoş mənə. Çox şadam. Qarşılıqlıdır, layiqsən bu sözləri. Təşəkkürlər. Hörmətli tamaşaçılarımız, əgər indi ARB televiziyasına qoşuldunuzsa bu dəqiqələrdə və sevimli Ceymil gördünüzsə, əgər ekranlarınızda gec qoşuldum dedinizsə, bax bu dəqiqələrdə verilişimiz artıq özəl medianın YouTube səhifəsində 4K keyfiyyətdə yayımlanmaqdadır. Daxil olub, baxıb keyfiyyətdən zövq ala bilərsiniz. Hələlik, gecəniz xeyirə qalsın. Görüşərik. Sürdüyüm bu ömrün hər dəqiqəsində Nəğmə oxuyan küləyin əzin səsində Sən varsan gülən gözlərin var Ayrılıq dolu filminə səhnəsində Parçalanmış gəminin göyərtəsində
sonsuz seven insanın düşüncesinde. Ben varam, ümitlerim var. Ben kalmışam çaresiz bir ara. Ben olmuşam sevgisiz divara. Kışa döndü yazın baharım benim. Değişebilirim feslimi eyleyim. Ben kalmışam çaresiz bir ara. Ben olmuşam sevgisiz divara. Kışa döndü yazın baharım benim. Değişebilirim feslimi eyleyim. Yanaşam pervane tek meftunam sana. Kısa olan bu ömrümde mecburam sana. Günahım sevmekse gel hem demim ol. Her cezaya ben razıyım, mehkumam sana. Ben kalmışam çaresiz bir ara. Ben olmuşam sevgisiz divana. Kışa döndü yazın baharım benim. Değişebilirim feslimi neyleyim. Ben kalmışam çaresiz bir ana. Ben olmuşam sevgisiz divana. Kışa döndü yazın baharım benim. Değişebilirim feslimi neyleyim. Verilişin baş sponsoru Perga Çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel.